Salam dəyərli izləyicilərim, kanalıma xoş gəlmisiniz. Bugün mən kəsmikli, qozlu burma kətəyi hazırlamışam. Çox qəşəng pişib, çox ləzzətli olur. Və bunu necə hazırlamışam, onu sizinlə paylaşmaq istədim. İndi keçək burma kətənin hazırlanmasına. Qaba 120 qram kərə yağı qoymuşam. Otaq temperaturunda yumuşalıb belə. Margarindən də istifadə edə bilərsiniz. İndi bura mən 200 qram kəsmik əlavə edirəm. Çəngəl vasitəsi ilə belə əzib qarışdırıram. Yağla kəsmiyi bir-birinə yaxşı-yaxşı qarışdırmaq lazımdır. Bunları yaxşı qarışdırdıqdan sonra indi mən qaba bir çimdik duz əlavə edirəm. Bir çay qaşığı qabartma tozu əlavə edirəm. Bir xörək qaşığı şəkər tozu və yarım çay qaşığı vanil əlavə edirəm. Bunları da qarışdırıram. Bir ədəd yumurta götürmüşəm. Yumurtanı qarışdırırıq və qarışdırdıqdan sonra onu da bura əlavə edirəm. 3 stəkan un götürmüşəm. Unu hissə-hissə bura əlavə edirəm və xəmir yoğururam. Xəmiri yoğurdum, artıq hazırdır. Belə bir xəmir alındı. Xəmir üçün 3 stəkan un istifadə etdim. Stəkanın ölçüsü 200 milli. Belə orta yumuşaqlıqda bir xəmir alındı. Xəmiri indi belə bir salafana qoyub 10 dəqiqəyə qoyuram soyuducuya. Xəmiri soyuducudan çıxartmışam. İndi masanın üzərinə qoyuram. Xəmiri 3 hissəyə bölürəm. Kündələri edirəm. 2 hissəni soyuducuya qoyuram. Yenə biri ilə oxlovla yayıb açıb şirniyyatı hazırlayacağım. İçlik üçün 100 qram qoz ləpəsini qoz çəkən maşından keçirtmişəm və 100 qram şəkər tozu ilə qarışdırmışam. Onu istifadə edəcəm. Masaya un səpirəm. Kündələrdən birini götürmüşəm. İndi onu oxlovla yayıb açacağım. Oxlovla yayırıq. Haradasa 1 mm yarım qalınlığında yaymaq lazımdır. Yayıb açdıqdan sonra indi içərisinə hazırladığım içlikdən səpirəm. Hər yerinə. İçliyi səpdikdən sonra indi bir oxlov vasitəsi ilə hazırladığımız bu yuxanı içlikli çox da bərk olmadan yumuşak bir şəkildə belə oxlovun üzərinə çəkərək yığırıq. Kənarlardan ortaya doğru əlimizlə biraz belə sıxırıq. Sonra oxlovun bir tərəfindən çəkib çıxardırıq. Belə bir burma şəkil alınır. İndi bıçaq vasitəsilə bunu mən hissələrə bölürəm. Siz istədiyiniz ölçüdə kəsə bilərsiniz. Böyük, kiçik fərqi yoxdur. Belə hazırlayıram hamısını və formaya yığıram.
Formanın içerisine yağlı kağıt sermişim. Hazırladığım burmaların üzerine yumurta sarısı çekirəm. Belə. Və 180 dərəcəlik sobada üstü qızarana kimi pişirirəm. Burma kətələrim artıq pişdi. Sobadan çıxartmışam. Çox qəşəng qızarıblar. Qəşəng pişib. Çox gözəl görünür hər yeri. Çox qəşəng pişib. Özü də çox kövrək, çox yumuşaq olur. Əli vuranda belə dağılır. Yumuşaq, qəşəng. Nəzərə alsaq ki, biz bunu xəmirinə şəkər tozunu az əlavə etmişik. Şirin sevənlər üzərinə şəkər pudrası səpə bilərlər. Çox ləzzətli olur. Əgər videomu bəyəndinizsə, bəyəndim düyməsini basmağı, dostlarınızla paylaşmağı və kanalıma abunə olmağı unutmayın.